Tovuzda mağaza qarət edilib. Hadisə rayonun Bozalqanlı kəndində baş verib. Belə ki, Tovuz rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində noyabrın 30-da rayon ərazisindəki mağazaların birindən 2000 manat tütün məmulatı və bir ədəd notbuk oğurlamaqda şübhəli bilinən rayon sakinləri Əhmədov və Zeynalov və əvvəllər məhkum olunmuş Atazadə saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Namazov Sabit Hüseynoğlu. Hadisə saat 3-4-də işləmiş radələrində olub. Səhər tezdən gəldim, gördüm ki, mağazanın qapıları açıqdır. Qanunsuz yolla daxil olublar. Mülkiyyət əleyhinə olan cinayətdir. Hərdəsə təxmini 2000 manata yaxın puldur, 1500 manata yaxın siqaretdir, notebookdur. İndi hələlik başqaları da indi müəyyənləşir ki, bir-bir adaptor, nəlim, cürbəcür başqa şeylər də var. Bir də spirtli içkilər də var. İndi sağ olsunlar, Tovuz rayon polis şöbəsinin əməliyyatçılarına minnətdarım mən bu işdə. Onlara təşəkkür edirəm. Çox operativ reaksiya verdilər. Təhlükəsiz kameralarına düşüb, hamısı təhlükəsiz kameralarına maskalı şəxslər olubdur. İki nəfər düşübdür. Biri də sonra müəyyən olundu, iki nəfər kameraya düşüb, biri də sonra müəyyən olundu. Üç nəfər, hələ ki istintaqa üç nəfər məlumdur. Ancaq dördüncü olmağı istintaq olunmaq, çünki orada olan maşından aparıblar. İndi istintaq hələ, istintaq davam edir, baxaq görək sonra nə olacaq. Sağ olun.